Azərbaycanda tuning anlayışı, misal üçün PM antena qoyurlar maşına, sonra yarasa yan güzgülər, nə bilim lip qoyurlar. Budur tuning, yoxsa əsl tuning necə olmalıdır? Bərzi maraqlı mövzudur. Bizdə hələ ki tuning eksteryerlə yəni tamamlanır da. Hələ ki yəni dərin, yəni mühərrik tuninqinə, yəni texniki tuninqə belə bir şeylərə getmirik. Amma belə də baxanda tarixçəsi də yəni bizə tuninqin yəni qısadır deyə. Ona görə hələ insanlarımız tam onu görməyib də. İndi mən uşaqlıqdan Amerika, Yaponiya çox nəzarət edirəm onların tuninqini deyə. Ona görə məndə biraz onların baxışı tərəfindən formalaşıb da tuning biliklərim. Mənim üçün məsələn tuning o deyil. Mən öz avtomobillərimdə də tuning edəndə mən onu tam yəni dərindən yanaşmışam ona. Bildiyimiz kimi onu sırf mühərrikinin tuninqi, sürətlər qutusu, tormoz sistemi, askı sistemi, ondan sonra onun eksteryeri, interyeri, yəni bunların hamısına bir müəyyən bir formada toxunuşlar eləmişəm. Və mən düşünürəm ki, yəni əslində tuning bu formada olmalıdır. Cəfər bəyi sizə təqdim edeyim. Bəyin 2 avtomobili tuning olunub, yəni rəsmi şəkildə. Bir avtomobili əslində tanıyırsınız. Ağ mirvari rəngdə F10, onu mən də çəkmişdim. Digəri isə Audi idi, səhv eləmirəmsə. Bəli, A8, D5 banında. Onlar necə tuning olundu? Bir dənə onları gəlin F10-dan danışaq. F10 bizdə Azərbaycanda yayılmış maşındır da, o daha rahat olar. Deməli, mən çox sadə yanaşmadım. Yəni getdim M5 bufer qoydum, bir dənə 20-li disk qoydum. Məsələ bitdi. Yəni belə deyil idi. İlkin olaraq mən avtomobilimi auksiondan udmuşdum. İndividual komplektasiyadaydı. Ona görə sadə də luxury line gedirdi. Biraz darıxdırıcı idi dizaynı. Ona görə mən o MTEX buferlərə yığdım. M5 yox, yəni bildiyimiz zavoddan gələn M buferlərə yığdım. Ondan sonra disklərini dəyişdim. Aydın məsələdir. Yəni zavod diskləri belə deyək də Simyorkanın individual line diskləri idi deyə uyğun deyil idi. Onları dəyişdim. Daha belə sport xarakterli disklər qoydum. Ondan sonra mühərrikin tuninqinə başladım. Deməli cürbəcür tərəflərdən yanaşdım. Həm intake ola bilər, onun soyutması ola bilər. Bunların hamısına yəni xırda-xırda yanaşdım. Qısa olaraq danışım. Intake-ni dəyişdik, yəni bildiyimiz hava filtr giriş sistemini dəyişdim. Yəni cold air intake deyirlər ingiliscəsində, yəni soyuq hava giriş sistemi. AFE brendini aldım. Düzdür, burada təmsil olunmur o brend, yəni xaricdən gətirdim onu. Adi filtrə baxanda hardasa bir 5-10 at gücü artıq at gücü hasil eləyir, amma onunla da belə qazın reaksiyasını qaldırır. Həm də ki tuning olunanda aydın məsələdir ki, turbinin barı da artır və havanın girişi çoxalmalıdır ki, maşın daha da rahat nəfəs alsın. Ondan sonra soyutma sisteminə keçdim. Intercoolerlər N55 mühərrikdə, yəni belə deyək də çox böyük olmur, yəni belə bu boyda olur təxminən. Onu elə ki belə 2 mərtəbəli də daha da yekə belə bir intercooler aldım, ona qoydum. Ondan sonra onun pipe kitləri var idi, yəni onun birləşən borular. Onlar da dəyişilməlidir, çünki N55-də onlar plastikdən olur. Biz onu dəmir formada eləməliyik ki, yəni artan davleniyada onlar yəni çatlamasın. F-tipinin ona görə boost pipe-ını və charge pipe-ını dəyişdim. Ondan sonra turbinin daha gözəl, necə deyirlər, otkliki üçün, daha gözəl reaksiyası üçün JFP brendinin, yəni diverter valvını aldım, onun da üzərinə qoydum. Gətirdiniz onu da yoxsa? Bəli, o Avstraliyadan gəlmişdi həmən detal. Onun yəni mənası odur ki, yəni sürətləri keçirdəndə, yəni turbin low boost'a düşmür, öz boostunu saxlaya bilir və target olunan boost'a tez qayıdır da, bir cür belə doğru izah edeyim. Bundan sonra mütləq bir şəkildə planım Stage 2 Plus idi. Ona görə bunun switchalarından yanlışdırma şamlarını dəyişmək lazımdır. Onlar deyirlər one step cool'dur da. Yəni elə bir adi switchalara nəzərən daha soyuq switchə qoyulmalıdır ki, avtomobildə detonasiya olmasın. Yəni bu da vacib amillərdəndir. Onları dəyişdirdik NJK firması ilə. Ondan sonra çıxış sisteminə nəzarət elədik. Mütləq bir şəkildə zavod katalizatoru çox boğur egzastdır. Ona görə biz onun yerinə sport katalizator qoyduq. Downpipe sistemi ilə, yəni custom formada yığıldı. Yaxın bir dostumuz var, o yığdı. Ondan sonra askı sistemi də deyəsən dəyişdi avtomobildə. Bəli, askı sistemi də qaldı. Əyləc sistemi də. Bəli. Egzastlı bir dənə tanıdığım da arxa məftillər, yəni arxa bildiyimiz, yəni bu bankalar çox belə kameralı olduğu üçün, yəni mühərrik nəfəs ala bilmir. Onlar da dəyişdi, custom bir formada yığdıq. Yəni analoqu yoxdur onun da. Ondan sonra askı sisteminə sport yayları qoyduq. Yəni maşının həm clearance düşdü, həm daha da yəni yolda tutumu artdı. Mənə bəs eləmədi.
Ona görə ona görə stabilizatorlar da zakaz elədim Almaniyadan. Onları da gətirdim. H&R firmasının zavod stabilizatorları. Mənası odur ki, yəni belə deyək də bir lor desək, zavod stabilizatorları nazik olur. Bunlar daha qalındır. Ona görə yəni maşın daha da yolda qəşəng yanır. Onları sifariş elədim, gəldi. Bir də tormoz sistemini dəyişdim. Tormoz sistemi belə dərindən getmədim. Elə OEM bir şey götürdüm. 750 F02 kuzov Simovkanın tormozları. Mən avtomobilə baxanda indi qat-qat böyük idi. Ona görə elə arxa qabaq onu qoyduq. Belə bu formada təxminən nə qədər pul xərclədiniz bu maşına? Onu deyə bilirsiniz. Qəli səbətlərə girsiniz. Hardasa bir $7.000 yaxın, yəni tuninqə pul getmişdi. Belə. İndi bax bir dənə əsas sualım nədədir? Bu maşının yığılma prosesi insana daha çox zövq verir, yoxsa hazır olandan sonra sürmək? 100% yığılma. 100%. Yəni mən özüm deyim ki, tuning olunmuş avtomobili almağa həvəsim yoxdur. Düzdür, indi öz avtomobilimizi satırıq, istəyirik kimsə bizdən alsın. Satmışsınız həmçinin F10. Bəli, satmışam. Allah razı olsun, çox sağ ol. Yəni onu yığanda insan daha çox əlbəttə qalxır 100%. Görək necə çıxacaq. Necə alınacaq? Çıxandan sonra sürmək. Tam razıyam sizinlə. Yəni belə N55 mühərrik üçün, yəni yaxşı nəticə əldə elədik. Dinastentdən bir neçə dənə proqramlar oldu. Yəni belə ən maksimal göstəricisi 461 at gücü oldu və 635 Nm fırlanma oldu. Yəni belə kosmik rəqəmlər deyil, amma 3 motor üçün yəni yaxşı rəqəmlərdir də. N55 mühərrik idi, bəli. Yağ məsələsinə toxunaq. Mən belə bilirəm ki, mühərrikin tələblərindən stage olan zaman çıxmaq lazımdır. Bəli, əlbəttə. Onlar hətta çıxsaq daha yaxşı olar. Tamamilə razıyam. Bizdə zavod istehsalçı tələbi restyling modeli olduğu üçün 0W30 idi. Amma yəni 0W30 belə deyək də bir ekoloji normalara uyğun olması üçün və avtomobilin ekologiyanın çox ziyan verməməsi üçün əsasən də çıxarılıb o özüllüyü. Tuning olunmuş avtomobildə o işləmir. Desək kimsə biz maşını almışıq, şəhər içi sürürük, probkalarda oluruq falan, onda uyğundur. Amma yəni mənim avtomobilim yəni sırf bazar günləri sürdüyüm üçün və aktiv sürdüyüm üçün ona görə o yağ ona yaramırdı. Biz nə seçdik? Zik seriyasından Top 5W40-ı seçdik. Niyə? Çünki PAO tərkiblidir. Temperatur artır mühərrikin içərisində. Yəni fırlanma artır, at gücü artır. Yəni bildiyimiz kimi naqruska mühərriki daha çox artır. Yüklənmə daha çox artır. Ona görə HDH indeksinə fikir verməliyik. Onun belə uzun-uzadı mənası var. Yəni izləyicilərimizi yormayaq. Qısa olaraq, yəni mühərrikdəki silindrin üzərində yağ plonkasının qalınlığı belə deyək də 3.5-dən yuxarı olmalı. HDH indeksi 3.5-dən yuxarı olmalıdır. Qoruma daha qırılmalar olmasın. Bəli, eynən. Aha, yanacaqda 98 yəni. Yanacaq ancaq 98. Hələ bəzi hallarda rəqəmləri vurmaq üçün fürsətlərdən də istifadə edirdik. Audi-də qısaca izah verək, nələri dəyişdiniz, necə oldu? Audi-də maraqlı mühərrik idi, V8 idi. Deməli V8 2 dənə turbolu mühərrikdir. Restyling versiya idi məndə, D5 kuzovunun restyling versiyası. Onda 435 at gücü olur. Biz orada yanaşmanı necə elədik? Birinci bizim ekologiyanı pozmamaq şərtilə downpipe'lar yığdıq. Amma sport katalizatorla downpipe'lar yığdıq. Euro 5 və Euro 6 standartları dəstəkləyən. Yəni zavod katalizatorlara baxanda daha da keçiriciliyi yüksəkdir. Elə bil ki bu A8 Grajdanski model olduğu üçün katalizatorların çıxışları belə diaqonal olur, maşın çox boğulur. Biz onu belə düzünə qoyduq. Yəni Lamborghini-də falan olduğu kimi də daha da ki nəfəs alsın maşın. Tək onu elədik. Buna hardware tuning deyirlər də. Sırf yəni proqramı dəyişməmişik. Bu 50 at gücü verdi. Biz 435-dən 485-ə qalxdıq və bundan sonra proqram təminatını yazdıq. Maşını gündəlik sürürdüm deyə belə çox belə dərin tuningə getmədik. Yəni soft stage 2 yazdıq. Lord desək yumşaq da belə. At gücü qalxdı bizdə 550-yə, fırlanma da 885 Nm qalxdı. Yaxşı rəqəmlər idi. Hardasa 0-100-ü 3.7-3.8 saniyəyə qədər düşmüşdü. Bəs xərc olaraq hansı daha münasib oldu nisbətən? Dediyim kimi gündəlik sürdüyüm üçün askı sisteminə çox falan girmədim. Yəni belə bir şeylər eləmədim. İstəyirdim ki, maksimal dərəcədə yumşaq olsun, yəni rahat olsun da maşın. O hardasa bir 5000-ə kimi də belə çıxdı. Bu texniki tərəfi idi. Sırf yəni başqa da ki disklərini dəyişmişdik. Daha maraqlı disklər heç kim qoymurdu. Məsələn Porsche Macan'ın R21 disklərini qoymuşduq. Şəkli tapsaq videoya yerləşdirəcəm. Ondan sonra pnevmasını bəs kodirovka edib salmışdıq aşağıya.
Yox, belə, yəni belə çox da dərinə getmədik, düzdür, ucuz deyil idi, amma yenə dərinə getmədik. Bu marka üçün məncə yaxşı nəticələr idi. Bəs yağ tələbi necə oldu o maşında? Yenə eyni ilə Eyni, 5W bəli, tuningdə olduğu üçün hə 5W40-da da saxladıq. Bu yağla, misal üçün hansı intervalda sürürdünüz maşını? Bir də Yürüş olaraq deyirsiniz. bəli. Və belə deyək də indi əsl avtomobil idarə edənlər, mən buna gözümlə görmüşəm. Sürücülər həqiqətən də yağın keyfiyyətində və yaxud yağın necə effekt verdiyini bir vizual olaraq hiss eləyirlər. Elmi olaraq demirəm ki, orada nəsə bir ola bilər, amma o həssas sürücülər müəyyən bir tempi hiss edir ki, bu yağ necə effekt verdi, necə oldu. Belə deyək də, yağın temperaturu audiolərdə göstərir də. Əvvəllər 5W30 mühərrikə tökəndə temperatur hardasa qalxırdı 101, 103 dərəcələrə kimi də. 15W40-a keçirəndən sonra hardasa temperatur düşdü 98, 97 dərəcələrə. Bunun özü belə bir göstərici idi. Əlavə olaraq, yəni mühərrikin işləməyi daha yumşaq idi. Şübhəsiz ki, bu da zavod istehsalı tələbinə uyğun idi. Çünki Volkswagen 502-505 klassifikasiyası olmalıdır, səhv etmirəmsə, o klass da onun üzərində var idi. Belə də zavod istehsalı tələbi əsnasında daha qatı yağa keçid elədik və daha çox qorumaya nail olduq. Belə. İnterval nə qədər idi? İnterval da 5000-dən bir o yana qoymurduq keçisində belə. Elə F10-da da, Audi-də də. Hə, F10-da hətta daha da tez olurdu. F10-da yürüş az olduğu üçün biz onu 6 aydan bir dəyişirdik. Heç yürüş tamamlanmırdı. Hə, amma Audi-də 5000 tamamlanırdı, dəyişirdik. Çox da sürmək olardı. Dediyim kimi, PAO tərkibli olduğu üçün. Prosta risk eləmirdik də, yəni tuning üzərində olan avtomobil olduğu üçün. Bir də mən bildiyimə görə hansısa avtomobili siz xaricdə avtobanda sürmüsünüz? Maksimal hansı sürətlə idarə eləmişdiniz onu? F10 olmuşdu. O da limiti imkan vermədi, 260 aldı. Yoxsa əslində potensialı 300-ə kimi qalxmağa var idi. Yəni limit, yol limiti yox, icazə vermədi. Spidometrin limiti. O 260 olduğuna görə onu keçmir. Bəli, keçmirdi onu. Amma yenə 260-ı yəni çox rahat yığmışdı da. Ya hiss edirdim ki, daha da gedəcəkdi. MHD proqramından istifadə edirəm. O da ki, belə deyək də bir Avropa proqramı olduğu üçün limiti tam götürmür. Məndə Amerikadan gələn avtomobil olduğu üçün limiti 220 idi. O 220-ni qaldırdı 260-a, amma ondan öncə icazə vermir də yuxarıya qalxmağa. Audi-nin spidometri elə 300 idi, ona deməyə ehtiyac yoxdur da. O gedir. Rahat idi. Cəfər bəy, bir şəxs minimal büdcələrlə stage eləmək istəyirsə, X bir avtomobili, çox güman ki, BMW üzərindən eləyirlər də onu. Nə qədər pul xərcləməlidir ki, ortaya həm yaxşı nəticə çıxsın, həm də biraz xərci az olsun? Ya belə dərinə getmək istəmirsə izləyicimiz, yəni stage 1 düşünürəm ona bəs eləyər ki, ilk bunun tuninqin dadını almaq üçün də, əgər ona maraqlı olsa, hətta belə deyək də mühərrik ona imkan verirsə, stage 2, 3, yəni daha da getmək olar. Stage 1-in qiyməti indi fərqli-fərqlidir. Kimsə yəni onu bir 200-300 manatdan başlayaraq lakin 1000 manata kimi gedir. O proşifkanın keyfiyyətindən, yəni yazan proqramın, yəni hansı yerin istehsal olduğundan, yəni belə fərqli-fərqli faktorlardan asılıdır. Yəni bu büdcədən başlayaraq yəni istifadə edə bilər. Əgər xoşlarına gəlsə məsələn sonra spot filtr əlavə etmək olar, yəni nə bilim intercooler əlavə etmək olar. Bir də deyirlər ki, güya mühərrikə ziyandır stage. Biz necədir? Baxır hansı tərəfdən yanaşırıq. Əgərləri belə deyək də bir düzlərində yazılırsa, test olunmursa, yəni də sadəcə olaraq ki, mühərrikin yəni beyninə girildi, istədiyim parametrləri yazdım, get qardaş, qutardı proşifka. Belədirsə ziyanı ola bilər, hə. Amma əslində mən necə məsləhət görürəm ki, yaxşı olsun. Avtomobili Dinastentdə yoxlasalar daha gözəl olar. Və yaxud da Dinastentdə olmasa, yəni ən azından əraziyə çıxıb, yəni avtomobilin loqlarını çıxartmaq lazımdır. Yəni loqlar nədir? Yəni tuning eləyən insanlar hamısını da əzbər bilirlər. Yəni avtomobildə olan o timinqlər, nə bilim boost targetlər, detonasiya var, yoxdur. Mühərrikin zavod qoyduğu limitlər yerindədir, yoxsa o limitləri aşmır. Belə bir şeylərin hamısına gəlib test olunursa və görülür də ki, mühərrik sağlam bir formadadır. Yazılan proşifka tam olaraq performansda özünü göstərir. Detonasiyası yoxdur. Yəni öncədən alışma yoxdur da, bu LSPI effekti deyirik də. Həmin o effekt yoxdursa, hər şey yerindədirsə, yox. Mən hətta nümunə də gətirə bilərəm. Məndə Audi-də, stok proşifkada atkat deyilən bir şey var. İndi üzr istəyirəm, bəzi ifadələri mən də Azərbaycan dilində bilmədiyimdən bu formada deyirəm. Atkat nədir? Geriləmədir, lorillə desək də. Yəni avtomobil tam detonasiyaya düşmür öncədən alışmaya. Amma geriləmələr verir də. Yəni mühərrik hiss edir ki, detonasiya olacaq.
geriləmələr verir. Yəni məndə stop proşivkada geriləmələr daha çox idi. Çən biz ora yazdığımız stage 2 proşivkadan sonra. Yəni ki biz onu o qədər adaptasiya eləmişdik bizim benzinə görə, ya avtomobildəki olan konfiqurasiyaya görə, yəni belə bir şey idi. Bəs sizin növbəti planlar, hansı avtomobil gələsidir? Necə yenə eləyəcəksinizmi? Belə maraqlı avtomobil gəlir. O da Audi'dir. Hansı model? A8-dir. D5 kuzovundadır. Bundan qabaqki D4 idi. Bu D5 kuzovundadır. Belə 3 motordur. Grajdanski motordadır. Dərin bir şeylər eləməyəcəm elə ondan. Yəni yüngülvari toxunuşlar olacaq əlbəttə ki. Biz onun üçün Kovunlu disklər zakaz eləmişəm. O döymə disklər deyirlər, daha yüngül. Onları zakaz eləmişəm. Yəqin ki, müəyyən bir yüngülvari də yəqin stage eləyər ki, maşın daha da belə rahat getsin. Onu dərinə getməyəcəm. İnşallah. Hibriddir yoxsa daxili yanmadır? Mild hibriddir. Mild hibrid. Mild hibriddir bəli. Və rasxodu hardasa 9-10 litrdə belə ortalama rasxodu. Düşünürəm ki, gündəlik sürüş üçün optimal rasxoddur. Başqa misal üçün tuningə yararlı deyək də, Audi, BMW-ni kənara qoysaq, hansı avtomobil üzərindən yaxşı nəticələr almaq olar? Porsche modellərinin üzərindən yaxşı nəticələr eləmək olar. Məsələn, Turbo S modelləri üzərindən. Sonra düzdür, onun üçün deyil, amma kimsə belə maraq dairəsində düşə bilər. Bentley Continentalları bizə stok sürürlər. Hamısı üzərində 4 motor var, yaxşı motordur. Baxıram, heysənirəm. Onları o mənə belə deyək də, arzularımdan gəlir. Land Rover modelləri ola bilər? 5 mühərriklər. Əslində maraqlıdır, bəli. Çox heç kim ona fikir vermir, amma 5 motor kompressorun üzərindən getmək olar. Düzdür, yəni wow nəticə əldə etmək olmayacaq, çünki maşın ağır tonnajlıdır da, belə deyək. Amma maraqlı nəticə əldə etmək olar. Onun şkivləri var da, kompressorun şkivləri. O şkivləri biraz daha da balaca qoyub, ondan sonra proqram təminatını dəyişsəz, normalda 510 at gücü olur da, rahat onu 600-600-ləriyə qaldırmaq olar. Belə götürəndə o Special Vehicle Operationlarda zaten 575 at gücüdür, amma eyni mühərrikdir. Bəli. Deməli nəsə EQ-ya falan müdaxilə olunub. Əlbəttə, 100%. EQ müdaxilə olunub. Ondan sonra dedim ki, siz də dediyim kimi şkivləri dəyişsəz, yəni kompressor daha çox hava verəcəkdir mühərrikinə. Ondan daha da böyük at gücünə nail ola bilərsiniz. Təşəkkür edirəm sizə. Xoşdur. Allah razı olsun, çox sağ olun. Sizin də əgər tuninglə bağlı suallarınız olarsa elə şərh bölməsində də yaza bilərsiniz. Inbox-a da yaza bilərsiniz. Cəfər bəy hər kəsi cavablayacaq. Əlbəttə, qeyd eləyin, nə lazım olsa qardaşlara kömək eləyərik. Təşəkkür edirəm. Sağ olun, var olun.